Hamıya salam, Ustam Ələxan, biz bu günlə dostu sual cavab eləyici başlayaq. Ayxan, xoş gördük səni. Sağ ol. Ayxan, indi bax, sənlə biraz soru sual eləyək. Bəli. Sən bu YouTuber kanalını açmışsan. Bəli. Bu YouTuber kanalında məqsədin nədir? Məqsədim odur ki, hamı tanısın. Gələcəkdə abunəm çox olsun, hamı tanısın ki, Ayxan Aslanlı belədir, Ayxan Aslanlı abunəsi çoxdur. Qəşək videolar çəkəcəm, ona görə açmışam. Böyüyəndə hansı sahəni seçmək istəyirsən? Yekələndə, yekələndə əlbəttə YouTube-ə olacam, amma yekələndə həkim olmaq istəyirəm. Həkim olmaq üçün dərslərimi yaxşı oxuyursan? Bəli, yaxşı oxuyuram. Yəni, ətrafında dostlarımı cəlb edə bilirsən, yəni deyə bilirsən ki, mən YouTuber açmışam, məsəl üçün, dostlar buna abunə olun, ətrafımızda istər məktəbdə olsun, istər həyatda oynadığın uşaqlar olsun. Məktəbdə yox, amma məhlədə demişəm, yəni həyatda demişəm. Hello darkness, my old friend, I've come to talk with you again. Hello. Because a vision softly creeping left its seeds while I was sleeping. Məktəbdə sənin dostların yoxdur ki? Var. Bəs niyə onlara demirsən? Onları çox görürəm, hərdən bir görürəm. Məktəbdə sən hər gün getmirsən ki, hərdən bir görürəm. Hər gün görürəm, amma onlar məndən eyni sinifdə oxumurlar. Ayrı sinifdə oxuyurlar. Bəli. Bəs öz sinif yoldaşlarından necə? Onlara deyirəm, o vaxt o kanal vardı, 48 abunə idi, amsa abunə olmuşdu, amma o kanal silindi, özümə təzə kanal açdım. Yeni açdığın kanalda sənə uğur gətirdim. Sağ ol. İndi bəs sənin dostların demirmi ki sənə ki, Ayxan biz də istəyirik sənin kimi YouTuber bir kanal açaq özüm. Bəzilər deyir, mən onlara bir iki dəfə kanal açmışam. O kanalı sən özün açırsan, yoxsa sənin valideynlərin açmaqda kömək edir sənə? Birincisi, bir dənə videoya baxdım, orada nətər YouTuber kanalı açarlar, onu göstərim. Ona baxdım, sonra dostlarım dedi ki, nətər kanalı açarlar, bizə öyrət. Mən də öyrətdim, açdım onlara. Bəs məktəbdə hansı fənləri sevirsən? Ana dili, riyaziyyat. Bəs həkim olmaq üçün sən bilirsən ki, kimyanı, fizikanı, bunları yaxşı oxumalısan, öyrənməlisən? Anatomiya, biologiya. Biologiya? Bəli. İndi sən hələ balacasan, onları indi keçmirsən. Bəli. Gördükcə sinif yuxarı qalxdıqca keçəcəm. Bəli, keçəcəksən və onları sən mükəmməl oxumalısan ki, sən həkimliyə imtahan verə biləsən. Bəli. Oyunlardan hansı oyunu bəyənirsən? Ən çox oyunu, ən xoşladığım oyun. Yəni, belə kontrol oyunlarda GTA 5 xoşdurum, Minecraft xoşdurum, onları oynayam. Bəs futbolla aram necədir? Futbolla aram da yaxşıdır. Sölə bıraxdı dərvaziyə tərəf gedə, bir şut elə oradan bir dərvaziyə bir atamadı, vay əzlə, bir gol oldu. Futbola baxıram. Baxmaqdan əlavə, hansısa bir futbol stadionlarına gedib dostlarınla futbol oynayırsam? Doğuşu stadionu. Aha. Amma məhlədə oynuruq futbol. Bəs pərəstiş etdiyin futbol komandası və futbol oyuncusu hansıdır? Ən xoşladığım futbol komandası. Azərbaycan yoxsa hansısa ölkə? Ölkə olsun, Azərbaycan olsun. Ən xoşladığım komanda Liverpool-dur, bir də xoşladığım oyuncu Messi-dir. İnşallah sən də Messi-nin zirvəsinə gəlib çatıb, sən də tanınarsan. Sağ ol. Buyur.